Salam YouTube, Qrafon Online'dir. Bu günləri texnoloji yeniliklərdən danışacağım. Çay, kofi, yemək də nəsə varsa, mən başladım. iPhone 15 istehsalı təhlükədədir. Təhlükənin səbəbi Hindistanda aktual iPhone 15 korpuslarının istehsalında olan bıraqlardır. Bu bıraq istehsal olunan korpusların 50%-ni təşkil edir. Financial Times qəzetinin verdiyi xəbərə görə, belə bıraqlar Tata Group zavodunda baş verir. Apple Çində fektamiyaya görə baş vermiş problemlərin təkrarlanmaması məqsədi ilə istehsal gücünün bir hissəsini Çindən çıxararaq Hindistan istehsalçıları ilə müqavilə bağlayır. Financial Times korpusda ümumi problemlərin olmasını deyir, yəni əsas problemlərin nədə olması açıqlanmır. Bu korpusların tinlərinin rənglərində və ya şüşənin kəsim problemləri ola bilər. Tata Group 50%-lik bu bıraqları aradan qaldırmasa, Çin və Hindistanda iPhone 15-lərin eyni vaxtda satışa çıxmasında böyük problemlər yaşanacaq. Norveç, Avropa antimonopolistlərinin Apple-a iPhone-larda NFC modullarının açılmasına görə təzyiq göstərməyini istəyir. Smartfon istifadəçiləri üçün bu əladır. Vips, Skandinaviyada kontaktsız ödəmələrə görə lider tətbiqdir. Norveç əhalisinin 75%-i bu tətbiqə abunədir. iPhone-da NFC modulunun bağlı olması böyük problemlər yaradır. Əgər antimonopolistlər Vips şirkətinin sözlərinin ardıca gedərək Apple-a təzyiqləri artırsa, bu biz üçün bayram olacaq. Bu, yəni istifadəçilər üçün bayram olacaq. Çünki bundan sonra Apple device-larında istənilən digər ödəmə sistemlərinin tətbiqlərindən istifadə etmək mümkün olacaq. iPhone 15-lərdə hamının gözlədiyi Type-C radiomu olacaq. Hər zaman Samsungların iPhone-lara oxşanması üzərində eksperimentlər aparan Çinli bloggerə iPhone 12 mini-də Touch Lightning radiomu azlıq edir. Buna görə o, Type-C radiomunu öz iPhone-una əlavə edib. Hər iki port işləkdir. İndi o, iPhone zarədqada olan zaman kabelli qulaqcıqla musiqi dinləyə bilər. Adi iPhone-lar belə imkanlardan məhrumdur. iPhone 15-lərin internetdə katrenderləri yayılıb. Buradan görsənir ki, iPhone 15 ekranı 6.2 inç olacaq. iPhone 14-lərdə bu göstərici 6.1 inçdir. iPhone 15 dinləri 15 Pro-larda olduğu kimi yumşaldılacaq. Bir də Type-C, amma bu Type-C sürəti USB 2 olacaq. Bazı iPhone 15-dən başqa iPhone 15 Plus modeli olacaq. Amma iPhone 15 Plus haqqında heç bir info yoxdur. Anlaya bilmirəm. Mən sadəcə olaraq anlaya bilmirəm. USB Type-C hara? USB 2.0 sürəti hara? Cəhənnəm, Thunderbolt 3 qoymursan, 2 qoymursan, 1-i də qoymursan. Heç olmasa, sürətini USB 3 elə. Əşi, nəysəyə, davam eləyək. Sizcə, Apple-ın qutudan açılmamış ilk smartfonu neçə satıla bilər? $5000, $10000, Yox əşi, bunlar deyil. Təxminən $63400, yəni $107780. Deməli, 2007-ci ildə Karen Green adlı xanıma bu iPhone-u hədiyə verirlər. Bu smartfonun 8 GB daimi yaddaşı olub. AT&T mobil operatoruna bağlı idi. Yaddaşla bağlı problem yox idi. O dövr üçün bu yaddaş super sayılırdı. Amma mobil operatorla bağlı problemlər var idi. Karen isə Verizon operatorundan çıxmaq istəmirdi. Yəni, o AT&T mobil operatoruna keçmək istəmirdi. Smartfonun mobil operator bloklanmasından çıxarılması elə indinin özündə olduğu kimi çətin və çox vaxt aparan proses olduğundan Karen bu smartfonun qutusunu belə açmır. Karen tez-tez bu smartfonun satışı barəsində düşünsə də, smartfonu satmaq üçün vaxt belə tapmır. Karen da bu smartfonu satmaq istəyi analoji iPhone-un $40000-a satılması xəbərindən sonra yaranıb. Bu illər ərzində Karen böyüyüb, tatu ustası olur. Onun arzusu isə tatu salonunu açması idi. Bunun üçün isə çoxlu pullar lazım idi. 2022-ci ilin oktyabr ayında Karen LCG auksion evinə müraciət edir və 19 fevral 2023-cü ildə iPhone-un auksionu bitir. iPhone-un final qiyməti $63356 olur. Düzdür, bu məbləğin içərisinə auksion evinin faizi və vergilər daxil olsa da Karen əla, super pullar qazanır.
ABŞ-da gənclər iPhone-lara üstünlük verir. Financial Times keçirilən araşdırmaların nəticəsini açıqlayıb. Aparılan araşdırmalara görə ABŞ-da iPhone istifadəçilərinin 34% 26 yaşından aşağı olan gənclərdir. Bu yaşda olan Samsung istifadəçiləri isə 10%-dir. Bunun əsas səbəblərindən biri iMessage-dir. Deyirəm, savadsızlığa baxayın. Bu boyda WhatsApp ola-ola iMessage. Hə, bir də əsas səbəb var, o da qızlardır. Deyəcəksən ki, ay zaur, nə qızlar, bunun qızlara nə aidiyyatı var? Amma araşdırmalar onu göstərir ki, əgər səndə iPhone-dursa, qızların 5% daha çoxu sənə diqqət etirəcək. iPhone 15 Pro və 15 Pro Max 8 GB-lıq operativ yaddaşla təchiz olunacaq. Android istifadəçiləri üçün heç 12 GB da bəs eləmir. Amma iPhone istifadəçiləri soruşurlar ki, 6 GB olan yerdə 8 GB-a nə lüzum var idi? Sən demə, A17 Bionic prosesorunun benchmarklarda daha çox bal toplaması üçün 8 GB RAM vacibdir. A17 Bionic prosesorlu iPhone-lar ən sürətli smartfonlar olaraq öz rəqiblərini yenə də geridə qoyacaq. Bazı versiyalı iPhone 15-lər isə 6 GB-lıq operativ yaddaşlı olacaq. Yeniliklər adi iPhone 15-lərdə də olacaq. Əgər iPhone 14 və 14 Plus-larda LPDDR4X yaddaş tipindən istifadə edilibsə, yeni iPhone 15 seriyasında LPDDR5 yaddaşından istifadə olunacaq. Belə yaddaş növündən indiki iPhone 14 Pro və Pro Max modellərində istifadə olunur. Prosesor olaraq isə bazı versiyalı iPhone 15-lərdə A16 Bionic çipindən istifadə olunacaq. Yazda yeni MacBook Air-lər təqdim olunacaq. Bu barədə mən sizə əvvəlki videolarda məlumat vermişəm. Bu MacBook Air-lər indi aktual olan modellərlə eyni içlikli olacaq. Bəs dəyişən nə olacaq? 15.5 inçlik böyük ekran, daha iri tutumlu akkumulyator və ola bilsin ki, yeni səs dinamikləri. Rossiyanın verdiyi məlumata görə yeni MacBook Air-lər aprel ayında satışa çıxarılacaq. Bir də onun sözlərinə görə bu notebooklarda yeni M2 Pro çiplərindən istifadə olunacaq. Amma nəyə görə? Əgər bazarda Apple-ın M2 Pro-lu MacBook Pro-ları varsa, Apple sizcə öz bazarına badalaq verə bilər? Zənnimcə yox. Apple yazda VR qarnituları təqdim etməyəcək. Mark Gurman'ın sözlərinə görə, Apple WWDC 2023 təqdimatında nəhayət ki, bu qarnituları təqdim edəcək, yəni iyun ayında. Növbəti gecikmənin səbəbi proqram təminatı və çip problemləridir. VR qarniturlarının sentyabr-oktyabr aylarında satışda olub-olmamasına bu problemlərin təsir edib-etməyəcəyi barədə nəsə demək mümkün deyil. 27 fevraldan martın 2-sinə kimi MWC 2023 sərgisi fəaliyyətə başlayıb. Bu sərgidə mobil dünyanın bir çox yenilikləri təqdim olunacaq. Artıq Qualcomm özünün nəqliyyat vasitələri və piyadaların mümkün baş verə biləcək qəzaların aradan qaldırılması üçün 5G və bulut texnologiyası vasitəsilə analizini təqdim edib. Həm piyada, həm də avtomobillər artıq müntəzəm olaraq mobil şəbəkələrdən istifadə edir. Qualcomm texnologiyası hər iki hərəkət iştirakçısının trayektoriyasını analiz edir və əgər qəza olacağı ortaya çıxırsa, hər iki yol hərəkət iştirakçısına öncədən xəbərdarlıq olunur. Motorola özünün yeni dartıla bilən rollable displeyli smartfon konseptini təqdim etdi. Smartfon fiziki olaraq kiçik olsa da, bir düymə vasitəsilə smartfon ekranı dartılaraq böyüyür. Siz əgər tam formatlı video izləmək istəyirsinizsə, bu dartılma smartfon çevrildikdə avtomatik baş verir. Smartfonda selfie kamerasını aktiv etmək üçün isə smartfonu silkələmək bəs edir. Ekran azacıq enərək selfie kamerası aktiv olur. Xarici görünüşündə bu smartfonda Nokia N90 dizaynı sezilir. Siz nə fikirləşirsiniz? Mən fikrimdə yanılmıram ki. Fikirlərinizi komentlərdə yazın. Vəssalam, bugünlük bu qədər. Video xoşunuza gəldisə, like edirsiniz. Nə xoşunuza gəlmədisə, komentlərdə yazırsınız. Bilin ki, like və komentləriniz bizim üçün bir stimuldur. Bir stimuldur ki, siz üçün daha maraqlı videolar hazırlayaq və təqdim edək. Kanala abunə olmayanlar elə indi abunə olsunlar. Bilin, kanalımızda daha çox maraqlı videolarımız var. Hər birinizi bu videolara baxmağa dəvət edirəm. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmıram.